Mən kasıb adamam, yoxdur, heç nəyim yoxdur. Qardaş, bu pul istəyirlər. Mən hardan tapım verim indi bax həkimlərə? Mən nətər eləyim? Qobustan rayon Bədəli kənd sakini Qəzənfər Qəzənfərov deyir ki, onun oğlu hərbi xidməti keçərkən bıçaqlanıb. Oğlunun bıçaqlanması atasından gizlədilib. Hərbi hospitala aparılan oğluna sağlamsan deyib ordudan təxris ediblər. Sonradan bu bıçaqlanmanın fəsadlarının ortaya çıxdığını görən ata hərbi hospitala müraciət etsə də ona köməklik göstərməkdən imtina ediblər. Mən Qəzənfərov Qəzənfər Davudoğlu. Qobustan rayon Bədəli kəndində yaşayıram hal-hazır. Mənim uşağım yanvarın 8-i yaralanıb, bıçaqlanıb. Məndən gizləyiblər, ayın 14-ü deyiblər. Ağcabəddə, mənim uşağım Ağcabəddə qulluq eləyib. Orada yaralanıb, bıçaqlanıb. Mənə ayın 8-i bıçaqlanıb, ayın 14-ü deyiblər. Oradan da göndəriblər Papaynı qospitalına. Papaynı qospitalında da baxıblar. Mənim uşağım sağlamdır, verdilər əlmə, göndərdilər, təxsis elədilər. İndi mənim uşağım bir dəqiqəsində yenə də banisədə apresə girdi. Bağırsaqlar tutulub, gözləri tutulub, düzgün gedmib. Mən zəng eləyib, qostola zəng eləyirəm ki, mənim uşağım bu niyə ikinci sərbu zülümə düşdü? Dedi, o olan şeydir. Olan şeydir, qardaş, mən inşamsız bir insanam. Bu hərbi də bıçaqlanıb, bu hərbi mənə yaxın durmur. Hərbi deyir ki, sənin uşağın uolt olub. Bizdə aidiyyəti yoxdur da, bizdə qanun yoxdur o qanun ki, biz yaxınlaşacaq sənin uşağı təzdən qəbul edək. Qəbul edəsək, gəndə pıl istəyəcək, pılla idarə olunacaq. Bu cür, bax, mən bu cür zülümün əqindəyəm. Mən dərdimi kimə deyim, qardaş? Hara deyim, kimə müraciət edeyim? Bir dənə dövlətin prezident İlham Əliyevdir, ona mən bel bağlayıb bu deyirəm bu sözlərin hamısı. Ki mənə yardım olsun, mənə kömək olsun. Özüm də müharibə iştirakçıyam. Mən kimə deyim dərdimi, hara deyim? Mən kasıb adamam, yoxdur, heç nəyim yoxdur. Qardaş, bu pul istəyirlər, mən hardan tapım verim indi bax həkimlərə? Mən nətər eləyim? Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.